Fevralın 24-də müharibə başlayandan 10 minə yaxın Ukraynalı hərbçi həlak olub. Bu barədə Ukrayna Prezidenti ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç məlumat verib. O, Rusiya tərəfinin itkilərinin bundan bir neçə dəfə çox olduğunu qeyd edib. Münaqişənin əvvəlində də bizdə orta hesabla 100 nəfər həlak olurdu. İlk 20-30 gün ərzində Rusiya ordusunun itkiləri isə hər gün 1000 nəfər təşkil edirdi. İndi onlar tərəfdən 200-300 nəfər həlak olur, deyə Aristoviç bildirib. Döyüşlərlə bağlı son məlumatlara gəlincə, Rusiya qoşunları yenidən Slavyanska hücum etməyə hazırlaşır və Xarkov istiqamətində Ukrayna ordusunun dövlət sərhədinə doğru irəliləməsinə mani olmağa çalışır. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının açıqlamasında deyilir. Bundan əlavə, Rusiya tərəfi Severodonetskə tam nəzarət ələ almaq üçün hücum əməliyyatları həyata keçirir. Qeyd olunur ki, Rusiya qüvvələri Donetskin Avdiyevka, Nivelskaya, Marinka və bir sıra başqa yaşayış məntəqələrini mina atanlardan və reaktiv artilleriya sistemlərindən atəşə tutub. Limanda Rusiya qoşunları Svetogorsk ərazisində möhkəmlənməyə çalışır və liman Slavyansk istiqamətində hücumu davam etdirir. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.